Gündəlik həyatımız imtahanlarla boldur. Hər hədə bu imtahanlardan özünə məxsus qaydada çıxır. Kimi dərsi oxuyur, gedir imtahanı verir. Kimi isə tapşırırlar. Kimsə də pul verir. Beləliklə, dövlət yol polisində imtahan. Salam əleyküm. Əleyküm salam. Mən sürücülük vəsiqəsi üçün imtahan verməyə gəlmişəm. Laf yaxşı, qoy konvertin içinə ver. Yox, Konvert yoxdursa elə belə ver. Siz məni başa düşmədiniz. Ha. Mən çox ağıllı və imtahanları öz biliyimlə vermək istəyirəm. Öz biliyimlə? Bəli. Yaxşı, baxarıq. Gəl bura. Testdir bu. Yox, sən hələ bura bax. Bax. Bu maşının sürücüsü provanı pulla alıb. O maşının da sürücüsü provanı pulla alıb. Sual, sən niyə pul vermək istəmirsən? Çünki mən öz biliyimlə imtahanları vermək istəyirəm. Hər şey bilirsən. Bəli, hər şey bilirəm. İndi baxarıq. Buyurun. Bax, indi test bax burada başlayır. Aha. Gördüyün kimi, burada bir yol ayrıcısıdır. Aha. Ortada da bir dənə svetofor var. Minik avtomobili üçün qırmızı ışıq yanır, Aha. avtobus üçün yaşıl ışıq. Aha. Sual, yol kim indi? Bu çox asan. Yol əlbəttə ki, avtobusundur. Çünki ona yaşıl ışıq yanır. Dersən, pajarnik çağıraq. Çox səhv cavabdır. Niyə? Çünki yol minik avtomobilindir. Niyə? O da görə ki, onun AA nömrəsi var. Onlar da svetoforzan hər nəfələr, başa düşürsən də. Aynıdır. Növbəti sual. Gördüyün kimi, bura Bakı Qubatrasıdır. Rayon yeridir, Aha. çox səfalı yerlərdir. Aha. Ağaclığın altında balaca kafeteriya var. Acika sən stol üstündə gözləyir. Təsəvvür yox mənim, gəl bura. Buradan bir yük avtomobili gəlir, oradan da bir araba çıxır. Aha. Sual. Yol kimindir? Bu çox asan. Tak. Yol əlbəttə ki, arabanındır. Çünki qruzavik sağı buraxmalıdır. Düzdür? Yox, düzdür. Sənin cavabın səhvdir. Yol uzaqdan gələn AA nömrəli avtomobilindir. Gedir nabrana, ye pişməyə. 8 kiloluq heyvan asıblar ağacın altından. İçalat uca hazırdım. Abet vaxtıdır, ağzımın suyu axdı. De görün, bəlkə bir şey verəsən, gecdi öl hələ. Yox, mən hər şey bilirəm və öz biliyimlə imtahanları verəcəm. Axırıncı sual. Verin. Oradan bir AA nömrəli maşın gəlir. Buradan da bir AA nömrəli maşın gəlir. Bu tərəfdən də bir AA nömrəli maşın gəlir. Sual. Yol kimindir? Yol hər üç AA nömrəli maşınlarındır. Xeyr. Üçü də qələt eləyir. Çünki oradan cənab prezident keçəcək. Başa düşdün? Tak, ştobala, sən get, oxu, yıx, sonra gələrsən. Yaxşı. Hə, ora yox, trast, ora keç bu tərəfə. Yola başaq, ağalar, yola başaq.